Bismillahirrahmanirrahim. Salam, hər vaxtınız xeyir, əziz izləyicilər. Allah qarşısında necə davranaq? Allaha qarşı necə olaq deyə özümüzə sual versək, sualın cavabını tapmaq üçün bizə kömək edə biləcək məsələlərdən biri Allahın bizə necə olmasını bilməkdir. Allah bizimlə necə davranır, bizə qarşı necədir, bunu bir bilsək, bir çox məsələlərimiz Allah yolunu getməkdə və Allahın əmrlərinə tabi olmaqda bizə çox yardımcı olar. Hədislərdə qeyd olunur, Allah üçün edə biləcəyimiz ən böyük ibadət ilk növbədə Allahı tanımaqdır. Doğru tanımaq və Allahı doğru təsəvvür etməkdir. Belə ki, İmam Hüseyn əleyhissalamın gözəl bir hədisi var. Buyurur İlahi, səni tapan həyatda nəyi itirər? Səni itirən həyatda nəyi tapmış olar? Yəni, ilahi, o şəxsin ki, həyatda sən varsan, o şəxs ki, həyatda səni tapıb, həqiqətdə həyatda o insan bir şey itirməyibdir. Və o insan ki, həyatda səni itirib, səni tapa bilməyib, o insan həqiqətdə həyatda bir şey qazana bilməyib, bir şey tapa bilməyibdir. Baxın, çox dərin, gözəl, mənalı bir hədisdir. Belə ki, Allahı gözəl vəsf edir. Ərəfə duasında İmam Hüseyn əleyhissalam, insan Allahı tanıyarsa həqiqi mənasında, Allahın əzəmətini, Allahın qüdrətindən xəbərdar olarsa insan, nələrə qadir olduğunu insan düşünərsə və bilərsə, həyatı tamamilə dəyişə bilər. Allahın sevgisi haqqında, Allahın insanlara verdiyi nemətlər haqqında, insan bir balaca bunlar haqqında düşünsə, İnsan həyatında çox şey dəyişər və o zaman Allah qarşısında biz nə edək sualına artıq rahatlıqla cavab tapa bilərik. İmamlardan birinin gözəl dualarının birində Allahı bu cür vəsf edir. İlahi, sən öz nemətlərini bizə verməklə öz sevgini bizə göstərərsən. Biz isə öz günahlarımızla və əmirlərinə tabi olmamaqla sənə qarşılıq verərik. İlahi, səndən bizə yalnız xeyir gələr, səndən bizə yalnız gözəlliklər gələr. Bizdən isə yalnız sənə itaətsizliklər və qanun pozuntularından başqa bir şey çıxmaz. Əmirlərinə tabi olmaqdan başqa bizdən sənə bir şey yetişməz. Və arxasında gözəl bir ibarətə toxunur yenə imam. Buyur ilahi, bu qədər itaətsizliyimizə baxmayaraq, üsyanlarımıza baxmayaraq, yenə bunlar heç biri sənə mani olmaz ki, bizi öz neymətlərinə boğasan. Neymətlərlə bağlı Allah Taala Qur'an-ı Kerimdə buyurur, Ey mənim bəndələrim, əgər siz istəsəniz, mənim sizə verdiyim neymətləri sayasınız, heç zaman onları sayıb bitirə bilməzsiniz. Mən sizə həyatda o qədər neymətlər verirəm ki, heç bir zaman onları siz həyatda sayıb bitirə bilməzsiniz. Sizin üçün lazım ola biləcək hər bir şeyi mən həyatda sizə bəxş etmişəm. Bütün neymətləri sizin üçün vermişəm. Varlıq aləmində gördüyünüz hər bir şey, təsəvvürünüzdən keçə biləcək hər bir şey sizin üçündür. Bu, Allahın neymətlərinlə bağlı ki, Allah bizə bu qədər neymətlər əta eləyir. Bir də Allahın bizə olan sevgisi haqqında, bəzən bunu da düşünək. Məşhur bir hədis var. Eşitmişsiniz ki, buyururlar, Allahın insana olan sevgisi, ananın övladına olan sevgisindən daha çoxdur. Bu haqda gözəl bir rəvayət var. Qeyd olunur, Musa əleyhissalamın zamanında, Musa peyğəmbərin zamanında bir nəfər cavan oğlan anasına qarşı çox qəddar davranardı. Anasını hər zaman işgəncə eləyərdi, anasını hər zaman narahat eləyərdi. Günlərin bir günündə bu qərara gəlir, artıq anasının əlindən bezdiyini düşünür. Və qərara gəlir ki, anasını aparsın və bir dağın başında buraxsın o vəziyyətdə, bəlkə bunu vəhşi heyvanlar yiyər və ondan sonra bunun anasından canı qurtarmış olar. Aparır anasını dağın başına qoyub, qayıtdığı zaman, övladı aşağı düşdüyü zaman ana yuxarıda tək qalmış vəziyyətdə əlini açır Allaha, deyir ilahi, övladımı qoru. Birdən qayıtdığı zaman yolda onu yırtıcı heyvanlar parçalayıb yiyər və bu sevgisini göstərir. Allah Taala Musa peyğəmbərə ananın bu sevgisini göstərir ki, bax, ana bu qədər sevgili məhəbbətli olar övladına.
Bundan sonra Musa peyğəmbər ananın bu əməlindən, bu hərəkətindən sonra çox dəhşətə gələr. Bir də Allahdan bir Musa peyğəmbərə bir vəhi nazil olar ki, ya Musa, mənim bəndələrimə olan sevgim, mərhəmətim, məhəbbətim ananın öz övladına olan sevgisindən, məhəbbətindən daha çoxdur. Baxın, Allah bizə qarşı bu cür davranar, neymətlər bəxş edər, həyatımızı bəxş edər və eləcə də bizi, həyatımız zamanı bizi sevər və öz məhəbbətini, mərhəmətini bizə göstərər. Odur ki, biz Allaha qarşı necə olaq deyə sual versək özümüzə, qaydaq bir anlıq baxaq ki, Allah bizlə necə davranır, necə davrandığını bilsək, o zaman Allaha qarşı bizim də rəftarlarımız çox düzələr. Sağ olun, Allah'a emanet.